Novruz tonqalına düşənlər. Bir-birinə dəydi, biri düşdü tonqala. Harda ocaq qalamağa icazə yoxdur. Elektrik naqillərindən kənarda qalamalıdır. Məhkumlara tələbə olmaq şansı yaradılır. Həftədə 3 dəfə bunlara dərs verilir. Həbsdə olanlar imtihanı necə verəcəklər? O təhsilini Ali Təhsil Müəssisəsində davam etdirə biləcək. Ona bütün imkanlar yaradılır. Sizi düşündürən və müzakirəsi vacib olan məsələlər. Yeni günə doğru xəbərlərlə başlayın.